Ramazan ayında müsəlman olub, həddi buluğa çatmış, ağlı yerində və heç bir səfərdə olmayan, müqim olan, yəni yerləşik həyatda olan hər kəs oruç tutmaqla mükəlləfdir, vəzifəlidir. Rəhman və Rəhim olan Allahın adı ilə. Sizdən xəstə və ya səfərdə olanlar, tutmadığı günlər qədər başqa günlərdə oruç tutmalıdırlar. Oruç tutmağa taqəti olmayanlar isə, bir yoxsulu doyuracaq qədər fidyə verməlidirlər. Hər kəs könüllü xeyri iş görərsə, bu onun üçün daha yaxşı olar. Bilsəniz, oruç tutmaq sizin üçün nə qədər xeyirlidir. İnsanlara doğru yol göstərən, bu yolu açıq dəlilləri ilə aydınlaşdıran və ayıran Quran Ramazan ayında nazil edilmişdir.